Bakı Expo mərkəzində təşkil olunan yüksəliş müsabiqəsinin yarımfinal mərhələsi yekunlaşıb. Yarımfinal mərhələsinin ikinci gününü yüksəliş müsabiqəsinin işçi qrupunun rəhbəri Fərhad Hacıyev açaraq iştirakçılara uğurlar arzulayıb. Кейсlər üzərində iş formatında keçirilən yarımfinalın ikinci günündə iqtisadiyyat naziri Mikayıl Cabbarov iştirakçılar üçün Azərbaycan iqtisadiyyatının inkişafı və şaxələndirilməsi mövzusunda təqdimatla çıxış edib. Nazir çıxışında ölkə iqtisadiyyatı üzrə əsas iqtisadi göstəricilər, milli iqtisadiyyatın inkişafına və dayanıqlılığına təkan verən islahatlardan bəhs edib. Daha sonra iştirakçılara kiçik qruplar daxilində müzakirələr üçün mövzular təqdim edilib. Təqdim edilən tapşırıqlar əsasında iştirakçıların strateji düşünmək bacarığı, işi icrasının idarə edilməsi, nəticələrə yönəlmək, komandada işləmək, kommunikasiya, dəyişikliklərin idarə edilməsi, büdcənin idarə edilməsi, sosial məsuliyyət, innovativliklərin tətbiqi bacarıqları ekspertlər tərəfindən qiymətləndirilib. Yarımfinal mərhələsində uğurla iştirak edən 100-ə yaxın iştirakçı finala keçmək hüququ qazanacaq. Qeydədəki yüksəliş müsabiqəsi ölkə başçısının 26 iyul 2019-cu ildə imzaladığı sərəncamla intellektual səviyyəsi və idarəçilik bacarıqları yüksək olan perspektiv rəhbər şəxslərin müəyyən edilməsini, dəstəklənməsini və ölkədə kadr ehtiyatı bankının yaradılmasını təmin etmək məqsədi ilə təhsis olunub.